Paketdə oğurluq edən şəxs saxlanılıb. Yasamal rayon polis idarəsi 26-cı polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı paytaxt ərazisində əsasən gözəllik salonlarına müştəri kimi daxil olaraq orada olan şəxslərin Pul kisəsini oğurlayan Zərifə Əliyeva yaxalanıb. Həmin şəxs ifadəsində Yasamal rayonu ilə yanaşı Bakı şəhərinin Nərmanov rayonu və digər ərazilərində gözəllik salonları və başqa obyektlərdən oğurluqlar etdiklərini etiraf edib. Araşdırma zamanı Zərifə Əliyevanın Sabunçu rayonunda oğurluq etdiyi üçün barəsində cinayət işi başlanıldığı və axtarış düldüğü də müəyyən edilib. Faklarla bağlı Zərifə Əliyeva barəsində 26-cı polis bölməsində araşdırmalar davam etdirilir. gözəli salonlarından oğurluq etmişəm